Bizim hörmətli izləyicilər fərqində olmalıdırlar ki, seçici kampaniyasında, xüsusilə də ABŞ-da seçici kampaniyasında deyilənlə prezident kimi icraat çox fərqlənir. Ona görə də əlbəttə ki, Trump hal-hazırda ABŞ cəmiyyətində bu Rusiya-Ukrayna savaşından və Ukraynaya çox böyük miqdarda pulların ayrılmasından yorulan insanlara stavka edir, onların rəğbətini qazanmaqdan ötürü mən bir gündə bu məsələni həll edəcəm deyə bir vəd verir. Amma o heç arada deməyib ki, bunu necə həll edəcək və Zelenski ilə telefon danışığından sonra Zelenski açıqlama verdi ki, Donald Trump bu müharibəni məhz ədalətli şəkildə həll edəcəyini vəd edir. Ədalətli həll isə beynəlxalq hüquqdan gedir söhbət. Və ümumiyyətlə, polemikalarda bir neçə dəfə Trump deyib ki, Rusiya işğal elədiyi torpaqları geri qaytarmalıdır. Yəni, onun heç yerdə elə bir fikri yoxdur ki, o torpaqlar Rusiyada qalmalıdır və ya o tanınmalıdır. Amma əlbəttə ki, yəqin ki, Trump seçiləcəyi təqdirdə bir daha vurulacaq ki, biz bu variantı danışanda ehtimal kimi danışırıq da. Mən şəxsən hesab edirəm ki, bu saat elə 50-50-yə hər iki namizədin seçilmə şansı realdır. Ona görə də indi bugün sizin sualınız Trump'ın seçiləcəyi təqdirlə bağlıdır. Çünki Kamala Harris aşağı-yuxarı Biden'in siyasətini davam elətdirəcək. Ona görə yəqin o çox adamda sual yaratmır. O əlbəttə ki, çalışacaq ki, vədini yerinə yetirsin və Rusiya və Ukrayna liderləri ilə danışacaq ki, masaya otursunlar və problemi həll eləsinlər. Artıq Zelenski bu variant üçün hazırlığını görüb, bu ikinci sülh konferansına Rusiyanın da dəvət edilməsini təklif edir və prinsipcə Ukraynanın güzəşli bu ola bilər ki, deyər ki, yaxşı, masaya otururam. Amma Ukrayna kiminsə sözü ilə torpağından vaz keçər, Ukrayna daha zəif olan vaxtında, yəni 2022-ci ilin fevral ayının 24-ündə ki, Rusiya hücuma keçdi və Ukraynanın Sovetdən qalma silahlardan başqa heç nəyi yox idi. Hətta o çiyindən atılan tank əleyhinə qumbar atan Javelinə də böyük həsrətlə baxırdı. O zamanında belə Ukrayna torpağından vaz keçməyib. İndi Ukraynanın nəyi yoxdur? Trump hakimiyyətə gələnə qədər artıq F-16-ları da olacaq. Ondan artıq Patriot və digər strateji hava hücumundan müdafiə sistemi də olacaq. Demək olar ki, bütün zirehli texnikası artıq NATO standartındadır. Nəyə görə bir sözlə o Ukraynanın ərazi bütövlüyündən vaz keçsin? Keçərmi? Keçməz. Başqa bir məsələ də var. Elə bu günlərdə The Wall Street Journal-da, ABŞ-ın nüfuzlu qəzetində Pompeo-nu xatırladım ki, Trump-ın zamanında dövlət katib işləyib. Böyük bir məqaləsi getdi. O məqalədə ümumiyyətlə bütün bu ümidini Trump-ın seçilməyinə bəsləyənlərin hamısı belə şok yaşadılar. Bilirsiniz Pompeo nə dedi? Dedi ki, Trump seçilsə, o Ukraynaya 500 milyard dollarlıq silah krediti verə bilər. Yeni lendliz başlada bilər. Təsəvvür edirsiniz bu nə deməkdir? İndi Biden administrasiyası bütün fəaliyyətini yönəldib Ukraynanın dəstəyinə 6 ay mübarizə apardı ki, 61 milyardlıq yardım edilsin. Və o 61 milyardlıq yardım Ukrayna-Rusiya savaşının taleyinə əhəmiyyətli təsir göstərir. İndi siz təsəvvür edirsiniz 500 milyard dollar silah yardımı nə deməkdir? Hə, nə olsun ki, o kreditdir? Kim onu bilir ki, onu nə qədər müddətə və hansı şərtlərlə kim ödəyəcək ümumiyyətlə? O kreditin ödənilmə müddətinə qədər ABŞ-da bəlkə 10 dəfə administrasiyalar dəyişəcək. Hər dəfə biraz sildirə-sildirə gedəcəklər o kreditləri. Kimdir? Ukraynanın o imkanı mı varmı 500 milyard krediti ödəsin? Əlbəttə ki, bu Ukraynaya yardım formasıdır. Amma bu Trump administrasiyasına hansı imkanı verəcək? Onlar iqtidara gəlsələr. Onlar sözünü tutmuş olacaq ki, bax mən deyirdim ki, əvvəzsiz şəkildə ABŞ vergi ödəyicilərinin pulunu bağışlamaq lazım deyil. Düzdür, mən imkan vermərəm ki, Rusiya, işğalçı Rusiya qalib gəlsin. Amma mən bax kreditlə verdim. Amma əsas odur ki, 500 milyardlıq bir kreditdən söhbət gedə bilər. Bunu elə belə bir yazar demir, elə belə bir ekspert demir. Bunu vaxtı ilə Donald Trump'la dövlət katibi olaraq işləyən adam deyir və hansı ki, böyük bir ehtimalla yenidən dövlət katibi olma şansı var. Görürsünüzmü? Bizim deməli bir atalar sözü var deyir, bir yemirəm deyəndən, qorx bir oturam, oturmuram deyəndən. İndi o sözün təbirincə desək, hələ bu deməli biz bu müharibədə maraqlı deyilik, biz bunun qabağını alacağıq, biz imkan verməyəcəyik ki,
savaş davam eləsin, bəyanatları hələ nəyə çevriləcək, onu heç kim bilmir. Başqa bir məsələ. Trumpın əsas məqsədi Rusiya-Ukrayna savaşında atəşkəsə nail olmaqda əsas məqsədi nədir? O istəyir ki, Rusiya Çindən məsafə saxlasın. Və onun əsas hədəfi Çini sarsıtmaqdır. Yeri gəlmişkən, təkrar-təkrar Azərbaycan rejiminin tərəfdarları bunu başa düşsünlər. Çox da böyük ümidlənməsinlər. Çini sarsıtmaq əsas hədəf olacaq və Çinin strateji tərəfdaşları da bunu nəzərə almalıdırlar. Amma bundan sonra, Rusiya bu qədər Çindən asılı vəziyyətə düşəndən sonra və Avropanın da sanksiyaları davam edə-edə, Rusiyanın o lüksü varmı, o imkanı varmı ki, Çindən imtina eləsin? Mən bunu real hesab eləmirəm. Başqa bir məsələ. Biraz əvvəl mən danışdım ki, ABŞ adı demokratik ölkədir, ictimai rəylə idarə olunur. Amerikalıların əksəriyyəti Ukraynanın axıra qədər müdafiə olunmağını istəyir, Ukraynanın məğlub edilməsinə imkan vermir oranın ictimai rəyi. ABŞ Kongresinin hər iki partiyasının nümayəndələri təqribən 75-80% Ukraynaya yardımlardan yanadır və bu şəraitdə necə Ukraynaya yardımlar dayandırıla bilər? Bir yolunu tapacaq o daxili demokratiya və yeni administrasiyada həmin o xalq iradəsi ilə və kongres iradəsi ilə hesablaşmalı olacaq. Və nəhayət, indi Ukrayna bilirsiniz, elə bir vəziyyətə gəlib çıxıb ki, o müharibənin əvvəlindəki zəif durumunda deyil ki, Ukrayna belə asanlıqla, kiminsə sözü ilə məğlubiyyətini qəbul eləsin. İndi Ukrayna bütün silah bazasını, hamısını modernləşdirib NATO sisteminə keçib. Bütün silah bazasını. Təkcə bunun hava hücumundan müdafiə sistemi deyil, təkcə bunun döyüş təyyarələri deyil. Tankları, piyadaların döyüş maşını, zirehli transportiyorları, hətta belə atıcı silahlarına qədər artıq NATO sisteminə keçir və onların hamısının uzun müddətli təhsizatı üçün müqabilələr var ya da zavodlar tikilir Ukraynanın özünün içində. Artıq əvvəlki qədər heç Amerika yardımına möhtac da deyil axı Ukrayna. Mən bundan əvvəlki proqramda danışmışdım. Nə qədər çoxlu sayda Ukraynanın öz ərazisində zavodlar tikilir. Bu indiyə qədər qoyulan sərmayələr hamısı öz işini görür. Ukrayna çox silahlara tələbatını daxildən ödəyəcək. Avropalı müttəfiqlərindən alacaq həmin silahların böyük bir hissəsini. Həmin Avropalılar Ukraynanın daxilində çoxlu sayda zavod tikirlər. Hətta Almaniya xüsusi fond yaradıb, Ukraynada silah istehsalına sərmayə qoyan özəl şirkətlərə sığorta fondu. Deyirsən, ged orada silah zavodu aç, birdən sənin zavoduna Rusiyanın raketi düşsə, onun ehtimalı çox azdır, çünki o ərazilər qorunur ya da yerin altındadır. Amma hər ehtimala qarşı biznesmeni rahatladır. Deyir, mən sənin zavodunu sığorta edirəm özüm, dövlət hesabına. Əgər birdən ora raket düşsə, mən sənin zərərini ödəyəcəm. Və özəl şirkətlər də cəlb olunurlar Ukraynanın müdafiəsinə. Və ona görə də hesab edirəm ki, Ukraynanın taleyindən çoxdan rahat olmaq lazım deyil. Və əlbəttə ki, ola bilsin ki, rəsmi ritorika səviyyəsində birdən ABŞ-da hakimiyyət dəyişikliyi olsa, indiki kimi bir mənalı dəstək olmaz. Amma qurumların mövqeyi ki, qalacaq, biraz əvvəl bu barədə biz danışmışıq. NATO artıq qərarını verib. Bütün Ukrayna hərbi yardımları NATO-nun Almaniyadakı hərbi bazası koordinasiya edəcək. Artıq heç bu koordinasiya da ABŞ-ın nəzarətindən çıxır. Yəni sabahları birdən Trump istəməsə, onun nazirinin idarə edəcəyi Ramstein formatı deyil ki, sabah desin ki, mən toplantı eləmirəm. Artıq NATO edir bunu. Qərar verilib. Gələn il üçün 40 milyard yardımla bağlı qərar verilib. Avropa İttifaqı qarşıdakı 4 il üçün 50 milyard avro ilə bağlı, yəni ilə 12,5 milyard yardımı bərbaşdan verib qərarını. O cümlədən, böyük yedbilər də 50 milyard dollar, 50 milyard dollar deməli miqdarında kreditin ayrılması ilə bağlı siyasi razılaşmanı əldə ediblər ilin axırına qədər. Yəni, ABŞ-da ehtimal olunan hakimiyyət dəyişikliyinə qədər o kreditin rəsmiləşməsi də başa çatacaq. Yəni, Ukraynanın vəziyyəti elə belə deyil, zəif deyil və ən önəmlisi, Avropa İttifaqı ciddi şəkildə hərbiləşir. Hərbi gücə çevrilir Avropa İttifaqı. Baxın, bu yaxınlarda yeni mandat qazanmış Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen açıq bəyan elədi ki, biz özümüz hərbi gücü olacaq. Böyük miqdarda müdafiəyə pul xərcləməyə hazırlaşırlar və bizim yaxşı tanıdığımız Borrell, Avropa Birliyinin
xarici siyasət və təhlükəsizlik xidmətinin rəhbəri müdafiə naziri olacaq, böyük bir ehtimalla. Və həmin Avropa İttifaqı artıq Ukrayna ilə üzvülük danışıqları başladır. Yəni, onu öz parçası görür. İndi, deməli, Avropa İttifaqı, nəyi yoxdur Avropa İttifaqı? Avropa İttifaqı nəyi istisal edə bilmir ki? Bilirsiniz, əlbəttə, onların olmayan silahlar var, çox müasir, yeni nəsil silahlar var ki, onu ABŞ-dan alırlar. Amma Ukrayna savaşında o yeni nəsil silahlarının istifadə olunmur ki, Avropa İttifaqında olan üzv ölkələrin yüzlərlə F-16-lar, Eurofighter-lər, deməli, Rafael-lər, Mirajlar vermək imkanları var Ukraynaya. Yüzlərlə, istəsələr 300-500 verərlər. Yüzlərlə, minə yaxın tank vermək imkanları var. Tank zavodları dikmək imkanları var, mərmi zavodları dikmək imkanları var. Yəni, Ukrayna savaşı üçün lazım olan hər şeyi elə Avropa İttifaqının üzv olan ölkələr verə bilərlər. Və Avropa İttifaqında mütləq əksəriyyətin mövqeyi bir mənalıdır bu məsələ ilə bağlı. Onlar oturub gözləyəcəklər ki, Rusiya Ukraynanı məğlub edib, sonra gəlsin Baltik Respublikalarına, Polşaya, onlar da oturub Berlində gözləsinlər Rusiya tanklarını. Belə şey olası deyil. Ona görə də hesab edirəm ki, qlobal mənada Ukraynanın da taleyinə görə xüsusi narahat olmağına dəyməz.